Nigar Hanım. Buyurun. Güzel Nigar Hanım. Ayça hoş geldin hanım. Güzel hoş geldin hanım. Buyurun. Ümit Yeri Uşaq Sığınacağının rəhbəri. İlk Azərbaycanda sığınacağı yaradan. Özü küçə-küçə düşüb, uşaqları küçədən bir-bir yığıb o sığınacağa toplayan qadın. Nigar xanım, nə yaxşı ki varsınız. Aycan, nə yaxşı ki varsınız. Nurlu qadın. Xoş gələm xanım. Çox gurur duyuram. Siz kimi dəyərli insanlar gördüyümüz əməyə qiymət verəndə, onu səsləndirəndə bizə çox xoş olur. Bizə böyük bir stimul olur. Siz çox sağ olun ki dəyər verirsiniz. Çox minnətdaram sizə. Mən də sizə təşəkkür edirəm. İnsanlar var ki, öz övladlarına sahib çıxmır. İnsanlar var ki, öz yaxınına yardım edə bilmir. Amma hələ 90-cı illərdə ilk bu işə imza atan bir insan, bir qadın, ana, mərhəmət, insanlıq hissini özündə daşıyıbsa, bugün o bütün gözəlliklərə layiqdir və sizə təşəkkür edirəm. Bugün bu efirə bağlanmanızın bir səbəbi var. Mən təşəkkür edirəm dəyərli izləyicilərimizə ki, etibar edib, bizə zəng edibdilər. Üç uşağın taleyindən söhbət gedir Maşdağada. Ana, yəni pis vərdişləri olan, nənə, mən nənə haqqında danışmayayım. Nəysə, uşaqlar çox ağır vəziyyətdədir. Mən istəyirəm ki, bu uşaqları müvəqqəti sığınacağa yerləşdirmək, eyni zamanda hüquq mühafizə orqanlarına sizin vasitənizlə, siz özünüz, bunun araşdırılması, uşaqların gələcək taleyinin necə olmasını, bununla siz özünüz bir sığınacağın rəhbəri kimi məşğul olasınız. Baş üstə, baş üstə, yolluyun. Harada çətin vəziyyətdə olan balalarımız varsa, xoş gedəm xanım, biz həmiş onların yanındayıq. Çox təşəkkür edirəm. Buyurun. Allah sizə dəyməsin. Allah sizi qorusun. Allah razı olsun. Yolluyun. Yolluyun uşaqları. Sevə-sevə qəbul edəcək. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Xoş gedəm xanım. Sağ olun. Uşaq, sənin... Bundan sonra dünyaya uşaq gətirmə də. Yəni, sən sahib çıxa bilmədiyin bir insanı dünyaya gətirmə. Haqqın yoxdur, sən ana deyə bilməzlər sənə. Yəni, sən ana deyilsən. Bayaqları, burada kişi ekspertlər çox gözəl bir söz dedi. O uşağı çimizdirməyə, başını yumağa, başını darmağa pul lazım deyil, maddiyyat lazım deyil. Yəni, sən onu suyun içində salıb yindirə bilər. Sən uşaqlarımın üstü, başı, körpə, əsirlər onlar. Yəni, bu alüdədirsə, istifadəçidirsə... Əlim, əlim, mən sizlə razıyam. Mən sizlə razıyam, amma bu uşaqların günahı yoxdur. O uşaqlar valideyni seçə bilmirlər. Biz tərəf deyil, öz hayındadır bu, öz hayında. Uşaqların hayında ola bilmir. Sizə bir soru, uşaq bu vərdişlərlə bağlı siz nə deyirsiniz xanım? Bir dənə mikrofonu elə durun yanına. Necə? Yox, eləmirsən, vabşi eləyibsən, indi eləmirsən. Necə? Mikrofonu götür qızım. Mikrofona deyə də, üzün onsuz da... Üzün görsənmir. Eləyib, indi eləmir də. Özün, özündən soruşaq bir dənəcə. Necə olub xanım? Eləmişəm, amma indi eləmir. Eləyib vaxtında, amma indi eləmir. Hansı müddətdə eləmirsiniz? Mikrofon. 4-5 ay. 4-5 ay. Hansını? Balacanı. Abə, belə şeylər. Ay xanım, bir dəqiqə, qızınız özü etiraf eləyir ki, mən eləmişəm, siz nə danışırsınız? Bəlkəmdən getmirək, qarşımızda dayanan canlı-canlı. Xanım, məsələ burasındadır ki, siz bəyək vurğuluyorsunuz ki, görməmişəm. İndi deyirsiniz ki, qızınız etiraf eləyəndən sonra, bir dəqiqə xaric edəm, eləyib, indi eləmir. Bu sizin qızınızın xeyri üçün deyə. Mühakimə olunmur. Kömək olunur. Bu qız mühakimə olunmur. Bu qız müalicə olunmur. Müalicə olunur. O zillətdən tamamilə qurtular. Biz istəyirik ki, bu qız, uşaqlar həyata qayıtsın. Uşaqlar bu səfərətdən qurtarılsın. Qızınız da o zillətdən qurtarılsın. Bunu bizdən, bu verişdə olanlardan... Dövlətin belə də müəssisələri var. Yaranan özəl müəssisələr var. Rehabilitasiya mərkəzləri var.